Günümüzdə nəqliyyat sahəsində elektrikləşmə, avtomatlaşma və paylaşım kimi 3 inqilab hadisəsi baş verməkdədir. Bu inqilab proseslərindən ikincisi olan avtomatlaşma prosesinin inkişafı idarə edilən avtomobillərdən özünü idarə edən avtomobillərə keçidimizi zərur edir. Avtomobil mühəndisləri cəmiyyəti özlərinə idarə etmə qabiliyyətlərinə görə avtomobilləri 6 səviyyəyə ayırıblar. Özünü idarə edən avtomobilləri radar, lidar, sonar, GPS, odometriya və ətalət ölçü vahidləri kimi ətrafdakıları sezmək üçün müxtəlif sensorlar birləşdirir. 2018-ci ilin may ayında Massachusetts Texnologiya İnstitutunun tədqiqatçıları elan edilməyən yollara gedə bilən avtomatlaşdırılmış bir avtomobil qurduqlarını elan etdilər. Kompüter elmləri və süni intellekt laboratoriyasında tədqiqatçılar MapLight adlı yeni bir sistem hazırladılar ki, bu da özlərini idarə edən avtomobillərə əvvəllər heç olmamış olduğu yollarda 3D xəritələrdən istifadə etmədən sürməyə imkan verir. Sistem nəqliyyat vasitəsinin GPS mövqeyini, OpenStreetMap kimi seyrək bir topoloji xəritə və yol vəziyyətini müşahidə edən bir sıra sensorları birləşdirir. Rusiyada 2016-cı ildən özünü idarə edən avtomobillər hazırlanmağa başlayıb. Hətta Moskva küçələrində pilotsuz taksinin prototipini də sınadılar. Yandex özünü idarə edən bir vasitə avtonom rejimdə Moskvadan Kazana gedən federal magistral yolunda 780 kilometr məsafəni uğurla başa vurdu. Bu maşınlar artıq bir çox vəzifələri yerinə yetirməyə qadirdir. Onların sürücü ilə ünsiyyət dərəcələri də fərqlidir. Belə ki, onların təcili tormoz funksiyası tamamilə avtonom, paralel parking funksiyası isə yarı avtonom ola bilir. Özünü idarə edən maşınlar uzun təkamül yolu keçməyib. Onların yaranması daha çox inqilab kimi dəyərləndirilir. Belə görünür ki, özü idarə olunan maşınlar hər kəsin ehtiyaclarına uyğun ola bilər. Belə bir avtomobil yaşından asılı olmayaraq hər kəsin müstəqil olmasına və yalnız özünə güvənməsinə yol aça bilər. Yaşlı insanlar avtomobil idarə etməklə bağlı çətinliklərdən qurtula bilər və bu maşınların şəbəkəsi yollarda nəqliyyat axınını və təhlükəsizliklə bağlı vəziyyəti də yaxşılaşdıra bilər. Aygün Çağlayan, Əli Hüseyn, Yenilik gündəlik bilgi paylaşımı üçün. Thank you.